rəhbərliyi, Anar müəllim Orucova şəxsən onun əməkdaşlarına öz minnətdarlığımızı bildirərək, onun təşəkkürümüzü bildiririk ki, video kanal 13-də çıxışa efirə veriləndən sonra Mingəçin şəhərindən İcra Hakimiyyət tərəfindən Ulu Öndərin adını daşıyan prospektdə 8 binaya nəzər yetirilmişdir. Bir müddət öncə kanalımıza Mingəçevir şəhər Heydər Əliyev prospektində yaşayan bina sakinləri müraciət edərək, illərdir qəzalı şəraitdə olan binada yaşadıqlarını bildirmişdilər. Sosial problemlər içində boğulan sakinlər icra hakimiyyətinə müraciət etsələr də heç bir nəticəsi olmamışdı. Şikayət videosu kanalımızda yayımlandıqdan sonra bölgə müxbirimiz Teymur Hümmətov şad xəbərlə geri dönüş edərək, sakinlərin narahat edən problemlərin hissə-hissə həllinə başlandığını, binanın ətrafında yaşıllaşdırma işlərinin aparıldığını, kanalizasiya sistemlərinin yenidən qurulacağını, bir sözlə yenidən qurma işləri başlanıldığını bildirir. Lakin Teymur bildirir ki, bina olduqca qəzalı vəziyyətdədir və bu sakinlərin həyatı üçün olduqca təhlükəlidir. Tezliklə vətəndaşlar ya buradan təxliyə edilməlidir, ya da bina təmir edilməlidir. Təfərrüatlar video reportajda. Salam əziz kanal 13 izləyiciləri, salam əziz dostlar. Təqribən 15 gün bundan öncə Mingəçevir şəhərində Ulu Öndərin adını daşıyan 8 binanın yataqxananın bərbad olmağı barəsində bina sakinlərindən birgə kanal 13-ə bizim şikayət videomuz daxil olmuşdur. Şikayət videosu daxil olduqdan sonra Mingəçevir şəhər icra hakimiyyətinin rəhbəri tərəfindən binaya komissiya təşkil olunmuş, binaya baxılmışdır və binanın ərazisində meşə torpaqları tökülərək, yəni münbit qara torpaq adlanan meşə torpaqları tökülərək qazonlar salınmağa başlamışdır. Ətraf olaraq ağac tikləri əkilməyə başlamışdır. Yəni icra hakimiyyətindən əlavə verilən məlumata görə yaxın bir zamanda su kanalizasiya sisteminin əlavə olaraq etap-etap, yəni növbə-növbə yenidən bərpası nəzərdə tutulur. Mingəçevir şəhər icra hakimiyyəti tərəfindən ilk öncə kanal 13-ün rəhbərliyi Anar müəllim Orucova şəxsən onun əməkdaşlarına öz minnətdarlığımızı bildirərək onun təşəkkürümüzü bildiririk ki, video kanal 13-də efirə veriləndən sonra Mingəçevir şəhərindən İcra Hakimiyyəti tərəfindən Ulu Öndərin adını daşıyan prospektdə 8 binaya nəzər yetirilmişdir. Bugünkü gündə yenidən qurma abadlıq işləri gedir Mingəçevir Yaşıllaşdırma və Sanitar Təmizlik İdarəsinin rəhbərliyi işçiləri tərəfindən. Hal-hazırda birazdan işıqlandıracağı, haradasa ərazidə görünən işlərdən bəlli olacaq hər bir şey. Var gücü ilə işçi qüvvəsi tökülüb, ərazidə işlər gedir. Əlavə olaraq onu da qeyd edeyim ki, Mingəçevir şəhər icra hakimiyyəti tərəfindən işlərində nöqsana yol vermiş şəxslər, yəni Mingəçevir şəhər Heydər Əliyev prospektində yataqxananın ərazisinə baxan mənzili istismar sahəsinin rəisi Mehman müəllimi işində nöqsana yol verdiyinə görə Mingəçevir icra hakimiyyəti tərəfindən işindən kənarlaşdırılmışdır. Bina artıq bugünkü gündə demək olar ki, istismar müddətini bitirib, sovetin binasıdır. Təhlükəli bir vəziyyətdədir, uçmaq ehtimalındadır. Mən inandırım ki, 9-10 bal gücündə zəlzələ olası olsa bina yerlə yeksan olacaqdır. Hətta belə vətəndaşların təxliyəsi çətinləşəcəkdir bizim üçün. Sakinlər çox azınacaqlı bir durumda yaşayır. Ulu Öndərimizin adına xələl gətirir bu 8 bina. Bax, gördüyünüz kimi yataqxananın ərazisidir. Mingəçevir şəhər Yaşıllaşdırma və Sanitar Təmizlik İdarəsinin işçiləri durmadan çalışırlar, öz əməklərini göstərirlər ərazidə Heydər Əliyevin adını daşıyan yataqxananın ərazisində. Yaşıllıq zolaqları artıq başlanıb salınmağa. Əlavə ilk öncə qeyd elədiyim kimi, əlavə olaraq Mingəçevir şəhər icra hakimiyyətindən nəzərdə tutulub ki, növbə-növbə su kanalizasiya sistemlərində yenidən bərpası nəzərdə tutulub. Bir sözlə demək olar ki, Mingəçevir şəhər icra hakimiyyəti öz üzərinə, öhdəsinə düşən işləri görüb.